Yəqin ki, bir çoxlarınız bu mənzərə ilə qarşılaşmısınız. Kafe və restoranlarda yediyiniz yeməyin pulundan əlavə xidmət haqqı da tələb olunur. Bu ödəniş şərti olaraq xidmət haqqı və ya servis pulu adlandırılır, yəni çaya boy. Bəs restoranlarda müştərilərdən hesabdan əlavə xidmət haqqının alınması qanunudurmi? Əməkdaşımız araşdırıb. Əvvəllər bir çox kafe və restoranlarda müştərilərdən yalnız hesab tələb olunurdu. Hesabdan əlavə ödəniş başqa sözlə, çay boy könüllü olmaqla yanaşı, həm də müştərinin səxavətindən asılı idi. İndi isə restoranlar necə deyərlər, çay boyu rəsmiləşdiriblər. Başqa sözlə, bir çox kafe və restoranlarda müştərilərdən yedikləri yeməyin pulu ilə yanaşı xidmət haqqı da tələb olunur. Hətta bu məbləğ müştəriyə gətirilən qəbzə də daxil edilir. Olubdur, hesabda yazırlar 10% ilə 5% arasında. İndi baxır, əgər sən 100 manatlıq yemirsənsə 5% yazırlar. Əgər 10 manatlıq yemirsənsə 10% yazırlar. Baxırda indi məsəl üçün qıraqda qalan pulların hamısı yəni asanda verilir. Nə qədər? Təxmini nə qədər verir? Ən çox verdim 20 manat olur. Faydada başda etdiyimiz bir çox kafe və restoranların sahibləri müştərilərdən servis pulu aldıqlarını gizlətməyə çalışsalar da bunu etiraf edənlər də oldu. Restoranlardan birinin menceri Abdullah Sultanov bildirdi ki, təkcə onun çalışdığı restoran deyil, əsasən şəhərin mərkəzindəki əksər obyektlərdə servis pulu olaraq müştərilərdən ümumi məbləğin 10% qədər xidmət haqqı da alınır. Alınan pul kimə çatır axırda? Personala çatır, yoxsa hansı formada və nəyə görə alınır? Bizim restoranda servis haqqı 10%-dir. Bu da xidmət personalının arasında bölünür. 8 manat 60 qəpik, servis pulu isə 2 manat 60 qəpik. O pul kimə çatır, 2 manat 60 qəpik? 2 manat 60 qəpik absentlara, işçilərə. Dünən nə qədər almışsan məsələn servis pulu xidmətə? Servis pulu bizdə həftəlikdir. Çekdir, şot nə qədər gəlirsə o qədər ödəyir. Yəni qulpundan çıxanda nə olsa o hörmət edir. Olur da 10 manat olur, 5 manat olur, 3 manat olur, 2 manat olur, 1 manat olur. Yoxdur məlim, bizdə elə şey yox. Bizə nə meydə nə yazdığında qiymət odur. Azad İstehlakçılar Birliyinin sədri Eyüb Hüseynov deyir ki, istehlakçılardan xidmətə görə əlavə ödəniş tələb edilməsi qanunsuzdur. Əgər təqdim olunan qəbzin üzərində böyən yoxdursa, birmənalı şəkildə həmin kağızlar rəsmi sənəd hesab olunmur və bu pullar vergidən yayındırılır. Həmçinin rəsmi kassa qəbzlərində əlavə olaraq xidmət haqqının göstərilməsi də mümkünsüzdür deyə Eyüb Hüseynov bildirdi. Qanunvericilikdə onun alınması və yaxud alınmaması barədə heç bir müddəa yoxdur. Çünki könüllü formada olmalıdır. O cür pulların alınması doğru deyil və ümumiyyətlə istehlakçı hüquqlarına saygısızlık kimi qiymətləndirilə bilər. Restoranlar Assosiasiyasının üzvü Məmməd Əhmədovun fikrincə, kafe və restoranlarda bu kimi halları aradan qaldırmaq üçün digər sahələrdə olduğu kimi bu sahədə də dərnəklər yaradılmalıdır. Bu dərnəklər isə xidmət və qiymətlərə nəzarət etməlidir. Menyuda əks olunubsa, restoranın qaydalarında bu əks olunubsa və istehlakçı, yəni ora gələn müştəri, qonaq bunu öncədən bilirsə, düşünürəm ki, problem yoxdur, çünki bunu artıq qərar verib gəlir. Yox, əgər gəlibsə, hesabda bu gözlənilmədən təqdim olunursa bir-birəsi xoşa gəlməzdir. Bəs restoranlarda müştərilərdən xidmət pulunun tələb edilməsi qanunla necə tənzimlənməlidir? İstehlakçılardan əlavə pul tələb edən kafe və restoran sahiblərinin hansı cəza gözləyir? Menyuda qeyd edilmədən xidmət haqqı adı altında istehlakçının ödədiyi məbləğlərdən müəyyən faizlərin tutulması, əlavə ödənişlərin əsassız olaraq tələb olunması qanunla qadağan edilmişdir. Əgər sahibkarlar tərəfindən bununla bağlı istehlakçılara əvvəlcədən məlumat verilmişdirsə, seçim imkanı yaradılmışdırsa, bu zaman xidmət haqqının tələb edilməsi sahibkarların hüququdur. Əks halda inzibati məsuliyyət yaranmış olur. Bununla bağlı inzibati xətalar məcəlləsində 1000 manata dək məbləğdə cərimə nəzərdə tutulur. Onu da bildirək ki, müştərilərdən tələb olunan xidmət pulu ödənilmədiyi halda vətəndaşlar heç bir inzibati məsuliyyət daşımırlar. Rəşad Vəkiloğlu, Nurlan Şahbazov, Space Xəbər.